Salam, hər vaxtınız xeyir. Hazırda səfirliyimizin qarşısında nisbətən sakitlikdir. Polis nəfərləri də var və səfirliyin ətrafı mühafizə olunur. Amma hadisələrin yenidən təkrarlanmayacağına heç kim garantiya verə bilmir. Çünki erməni əsirli fransız vətəndaşları dəfələrlə belə addımlar atıblar. Qeyd edim ki, yerli ictimaiyyət tərəfindən də bugün Azərbaycan səfirliyinə olunan hücum çox böyük maraqla qarşılandı, təəccüblə qarşılandı. Çünki adətən belə hücumları görmək olar hüquq mühafizə sisteminin olmadığı ucqar Afrika ölkələrində, amma Fransada və bu ölkənin paytaxtı Parisdə günün gün orta çağı bir səfirliyin binasına hücum oldu və uzun müddət polis tərəfindən müdaxilə olunmadı. 100-ə yaxın erməni əsilli Fransa vətəndaşı Azərbaycan səfirliyinə hücum etdilər. Əvvəlcə onlar müxtəlif radikal və kəskin bəyanatlar səsləndirərək başladılar, amma daha sonra müdaxilə olunmadığını görüb səfirliyə yaxınlaşdılar və səfirliyə qarşı artıq fiziki hücuma keçdilər, səfirliyin qapısını sındırıb içəri girməyə çalışdılar. Uzun müddətdən sonra polis müdaxilə etdi, uzun müddət bu vandallıq aktı davam edəndən sonra polis müdaxilə etdi. Video görüntülər var, artıq video görüntüləri yəqin ki görmüşsünüz. Bu görüntülər bütün rəsmi sənədlər rəsmiləşdirilərək Fransa tərəfinə müraciət olunacaq hüquqi tədbirlərin görülməsi üçün. Amma doğrusu, hər hansı bir tədbirin görülməsi və cinayətkarların cəzalandırılması ilə bağlı mən şəxsən o qədər də optimist deyiləm. Çünki bundan əvvəl də belə aksiyalar olmuşdu. Yadınızdadırsa, 44 günlük vətən müharibəsi dövründə də ermənilər Azərbaycan səfirliyinə hücum etmişdilər. Qapını sındırmağa çalışmışdılar. Səfirliyin divarlarına irqçi şüarlar yazmışdılar. Onun da araşdırması aparıldı, amma ortada bir real nəticə olmadı və onda hələ ondan əvvəl də Azərbaycan səfirliyi mühafizənin gücləndirilməsi ilə bağlı Fransa tərəfinə müraciət etmişdi, amma heç bir müsbət cavab olmamışdı və bu da nəticəsi. Ermənilər növbəti dəfə belə bir vandallıq aktını törətməyə özlərinə rəva bildilər. Burada bir haşiyə çıxmaq istərdim mən. Diqqətinizi ona çəkim ki, heç də elə düşünmək olmaz ki, bunlar sadəcə hiddətlənmiş vətəndaşlardır, gəlib öz etirazlarını bildirirlər. Azərbaycanın ordusunun həyata keçirdiyi son uğurlu antiterror əməliyyatlarından hiddətlənirlər və Azərbaycan səfirliyinin qarşısına gələrək öz etirazlarını bildirirlər. Xeyr, bunlar sadə insanlar deyil, bunlar cinayətkar qruplaşma kimi fəaliyyət göstərən ermənilərdir. Parisin düz mərkəzində. Video görüntülərdən, fotolardan onların üzlərini aydın görmək olar və biz həm səfirlik əməkdaşları, həm jurnalistlər onları çox yaxşı tanıyırıq. Onlar bir mütəşəkkil qrup kimi daim Azərbaycan səfirliyinin, icmamızın keçirdiyi tədbirlərin keçirildiyi məkanlara gəlirlər. Bu tədbirləri pozmağa çalışırlar. Azərbaycan səfirliyinin əməkdaşlarını, icma üzvlərini təxribatlara çəkməyə çalışırlar və istisna olunmur ki, onların üzərində hətta silah da olur, soyuq silah ənazı olur. Çünki bunlar dediyim kimi mütəşəkkil fəaliyyət göstərən cinayətkar qruplardır və cəzasızlıqdan çox sərbəst şəkildə istəyəndə Azərbaycan səfirliyinə bu formada hücum həyata keçirirlər. Azərbaycan səfirliyi tərəfindən lazımi addımlar atılır. Yenidən bütün sənədlər, video görüntülər və bütün faktlar Fransa polisinə təqdim olunub. Artıq bundan sonra Fransa polisinin atacağı addımlardan asılıdır hər şey. Fransa hüquq mühafizə orqanları, cinayətkarları, hücum edənləri tapıb cəzalandırmalıdır. Və təbii ki, Fransadakı Azərbaycan səfirliyinin mühafizəsi gücləndirilməlidir. Hadisələrin gedişatını izləyəcəyik və ən son məlumatları çatdırmağa çalışacağıq söz sizdə.